Salam, Qənimət bəy. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bəli, həqiqətən də biz bu günlərdə yenidən təkan vermişik uşaq qulu tələbimizə. 100 minindən artıq bizə hərbi zəfər yaşatmış hərbiçilərimizə bir il ərzində veteran müavinətinin verilməməsini yenidən gündəmə gətirmişik. Eləcə də Şəhid ailələrinə, qazilərə verilən müavinətlərin artırılmasını gündəmə gətirmişik. Hesab eləyirik ki, digər sosial proqramlar da həyata keçirilməlidir. Həm pensiyalar, təqaüdlər müavinətlər artırılmalı, həm maaşlar artırılmalı, işsizlərə müavinətlərin verilməsi təmin edilməlidir. Nəyə görə biz yenidən bu mövzuyə indiqaytmışıq? İlk növbədə ona görə ki, həqiqətən də ölkədə sosial vəziyyət dözülməzdir. Azərbaycan hakimiyyəti sonuncu dəfə 2019-cu ildə müəyyən sosial proqramları həyata keçirib. Yalnız bizim birlikdə səylərimizlə 19 yanvar 2019-cu il mitinqindən sonra təqribən dəyəri 4 milyard manat olan sosial paketlər, sərəncamlar qəbul edilib. Ondan sonra isə ölkənin gündəmində sosial baxımdan yalnız bahalaşma var qiymət artımı var və insanların sosial vəziyyətinin ağırlaşması var. Heç bir sosial rifahın təmin edilməsi istiqamətində addım atılmır. Amma ötən 2 il həm də pandemiya ilə xarakterizə olunan müddətdir. Bu müddət ərzində hətta sosial iqtisadi baxımdan daha yaxşı vəziyyətdə olan ölkələrdə belə yoxsulluq artıb, işsizlik artıb, insanların həyat səviyyəsi düşü başağlı. Bizdə isə Çox dəhşətli dərəcədə sosial problemlər gərginləşib. Həmin bu pandemiya dövründə çoxlu sayda iş yerləri bağlanıb. Xüsusilə Azərbaycanda ki, milyonlarla insan bir tərəf qeyri-rəsmi işləməklə özünü və ailəsini dolandırır, həmin insanlar üçün dözülməz vəziyyət yaranıb. Çünki həmin o qeyri-rəsmi işlərin əksəriyyəti həm bağlanıb, həm də ona görə dövlət tərəfindən hər hansı bir kompensasiya həmin insanlara ödənilməyib. Azərbaycanda çoxlu sayda ailələr, yüz minlərlə ailələr sərhəd ticarəti ilə dolanıb uzun illər ərzində. İranla, Rusiya ilə, Gürcüstanla uzun müddət ərzində bu sərhədlərin bağlı qalması nə qədər insana əlavə problem yaradıb. Turizm sektoru tamamilə çöküb bu müddətin ərzində. O cümlədən ticarətdə, ictimai iaşədə, xidmət sektorunda 100 minlərlə kiçik sahibkarın biznesi məhv edilib bu müddətin ərzində. Ona görə də həqiqətən də insanların sosial durumu ağırlaşıb. Digər tərəfdən isə həmin bu COVID-19 ilə əlaqədar olaraq çox təəssüf ki nə qədər 10 minlərlə insanımız həyatını itirib. Allah onlara rəhmət eləsin. Təkcə bu insanların ölümü təkcə acı deyil həm də çox ciddi sosial problemdir. On minlərlə insanın ailəsində yas məclisləri olur. Yüz minlərlə insan ağır xəstəlik keçirib və ya keçirməkdədir. Dərmanların qiyməti sadəcə son 1 ilin ərzində 42% artıb. Dərmanlar əlçatmaz olub və bu müddətin ərzində dediyim kimi həm çoxlu sayda rəhmətə gedənlərimiz var, həm çoxlu sayda ağır xəstə olanlarımız var. Yəni hər zaman adi vaxtlarda olduğunun da bir 2 misli qədər artım. Xəstələr və dünyasını dəyişənlər. Həm də insanların həmin bu dərmanlara çox böyük əlaqəti yaranıb. Yəni bu da əlavə bir sosial problem gətirib. Bir tərəfdən işləmirsən, işləyənlərin sayı azalıb, hökumət sənə kompensasiya vermir, həmin o 190 manatı da verməməkdən ötürü hər cür oyundan çıxdılar. O bir tərəfdən isə dediyim kimi nə qədər ailənin ağır faciələr oldu. Onlar bir tərəfdən əzizlərini itirdilər, bir tərəfdən əzizlərinin ailə üzvlərinin ağır xəstə olmasının kədərini yaşadılar, amma o biri tərəfdən də nə qədər xərçə düşdülər. Biz hamımız bilirik ki, xəstəxanalarda vəziyyət necədir. O cümlədən yas məclisləri ailə sahiblərinə neçiyə başa gəlir təqribən Azərbaycanda. Bunların hamısı onsuz da dözülməz olan vəziyyəti daha da istləşdirdi. Azərbaycan hökuməti isə nə elədi? İnsanların dərdinə dərman olmaq əvəzinə elə əlinə fürsət düşən kimi start verdi qiymət artımlarına. Fikir verin, ötən il bu vaxtlar ikinci Qarabağ savaşı günləri idi. İr gəlmişcən bu günlərdə hər gün demək olar ki, bizim 50-100 arası şəhidimizin anım günləridir. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bütün şəhid ailələrinə, doğmalarına, millətimizə səbir arzulayıram. Ağır itkilər verdik. Amma eyni zamanda millətin bu savaş üçün yumruq kimi birləşdiyi bir məqam idi. Savaş başa çatar çatmaz insanlarımızın ciddi bir gözləntisi var idi ki, hökumət bu mərd xalqa, bu vuruşqan torpağını azad etmək üçün ölümün gözünün içinə dik baxan xalqa müəyyən qarşılıqlı addımlar atacaq, sosial vəziyyəti yaxşılaşdırmaq üçün addımlar atacaq. Amma nə oldu? 2000 2021-ci ilin yanvar ayından başlayaraq qiymət artımları başlandı. Start verildi. Həm də bu işə dövlət səviyyəsində başlanıldı. Bir tərəfdən hərfçilərdən başlayaraq maaşların azaldılması və iş yerlərinin ixtisarı başlandı. O biri tərəfdən də demək qiymətlərin artımına start verildi. Hər şey, demək olar ki, dövlətin tənzimlədiyi qiymətlərin hamısının qiyməti qalxıb siz bunların hamısını bilirsiniz biz də zaman zaman müzakirə etmişik mən bunları təkrarlamaq istəmirəm sadəcə bu sonuncu dəfə elə qazın qiymətinin qalxması və indi qışın yaxınlaşması ilə hər birinizə hər bir ailəyə gələcək hesabları düşünəndə insanlar demək olar ki bir panik ovqata düşürlər yalnız bir ilin ərzində yanacağın qiyməti 4 dəfə qalxıb və bunun bütün qiymət artımına da böyük təsir olub o cümlədən Azərbaycanın daxili bazarında İtxal, xaricdən gətirilən malların yüksək səviyyəsində olduğuna görə, ixal məhsulları da rəsmiən 22% bahalaşdığına görə, Azərbaycan bazarında çox qeyri-adi dərəcədə bahavaşma var. Baxın, nə baş verir? Gazancılar azalır, qiymətlər qalxır, hökumət də özünün tənzimlədiyi qiymətlərin hamısını qaldırır, xaricdən gələn qiymətlər də qalxır, hətta Azərbaycanın özündə istehsal olunan məhsulların da qiyməti qalxır. Lə Azərbaycan hökuməti insanların sosial vəziyyətini həll etmək üçün heç nə etmir. 2 il bundan əvvəl olmuş o xırda artımlar çoxdan yeyili bitib. Hər il çox yüksək iki rəqəmli inflyasiya olur Azərbaycanda. Ona görə də insanlarımız gerçəkdən də dözə bilmir, dilə gəlirlər artıq insanlarımız. Və biz müxalifət olaraq borcumuzdur ki, həmin o yaşaya bilməyən, dilə gələn özünün sosial fəlakətini ifadə etmək istəyən sadə insanlarımızın sözçüsü olaraq və biz onların sözçüsü olaraq tələb edirik ki, Azərbaycanlı uşaqlar, körpələr yoxsulluq şəraitində böyüməsin. Onlara uşaq pulu verilməlidir. Nəyə görə hətta ən zəngin qərb ölkələrində belə uşaqlara uşaq pulu verilir, amma Azərbaycanda bu qədər ağır sosial şəraitdə böyüyən uşaqlara uşaq pulu verilmir. Azərbaycanın belə bir imkanları var. Ona görə də biz təkrarən uşaq pulu verilməsini tələb edirik. Bizi həddindən artıq çox narahat eləyir Azərbaycanın veteranlarına, döyüşün o gerçək qəhrəmanlarına olan yartmaz münasibət. Baxın, bir daha vurğulayıram. Bu günlər biz həmin o böyük vətən müharibəsinin il dönümünü yaşayırıq. Təzaddüli hisslər yaşayırıq. Bir tərəfdən Şəhidlərimizin anım günlərinin hüznünü yaşayırıq, təzələndir. Bir tərəfdən rayonlarımızın, qəsəbə və kəndlərimizin, yüksəkliklərin alınmasının il dönümü bizə qürur yaşadır. İnsanlarımız belə bir gəribə hisslər keçirir bu günlərdə. Və demək olar ki, bütün yaşadığımız o məşəqqətlərə baxmayaraq əksəriyyət demək olar ki, vətənpərvərlik hissləri ilə doludur. Amma həmin bu vətənpərvər insanların hamdını düşündürməlidir. Vətənpərvərlik Yalnız hərcəncə ki bu çox vacibdir. Şəhidini anmaqdan ibarət olmalı deyil, rayonların azad edilməsinə sevinməkdən ibarət deyil. Həm də həmin o torpaqları azad eləmək üçün düşmənin gözünün içinə dik baxmış, canını qurban verməyə hazır olmuş 100 minin üzərində Azərbaycanlı oğulların haqqını verməkdən ibarət olmalıdır vətənpərvərlik. Biz necə vətənpərvər Haq bilən insanlar oxu ki, bir il ərzində həmin bu insanların veteran müavinəti almamasına dözürük. Nəyə görə biz hamımız birlikdə səsimizi ucaldıb bu qəhrəmanlara normal veteran müavinəti verilməsini tələb etmirik? Verdikləri də nədir ki? Bu gün üçün həmin o müharibə veteranlarının müavinəti cəmi 80 manatdır. Təsəvvür eləyin, bir ailənin əgər ayrıca evdə yaşayırsa, təqribən bir aylıq qaz pulu olsun. Budur Azərbaycanın Müharibə veteranlarına dövlətin verdiyi qiymət bu dəyişməlidir və biz tələb edirik ki, həm bu müavinət artmalıdır, həm də nəhayət verilməlidir, həm də verilən zaman bütün o əvvəlki verilə də nəzərə alınmalıdır. Hansı əsasla dövlət səviyyəsində dələdüzlüyü edilir və bir il ərzində insanların veteran müavinəti verilmir? Bəs qazilərimizə və şəhid ailələrinə verilən həmin o qəpik quruş nə müavinətdir ki, bizim indi qazilərimiz qalıblar həmin o çəskən bədənləri ilə acların əhatəsində və yoxsulluğun içində yaraşırmı bizə? Qalib hərbi zəfər qazanmış millət olaraq biz qazilərimizi əlimizin üstündə gəzdirməli deyilikmi? Biz şəhid ailələrinin hələ bu gündə savaştan 1 il sonra yenə də yoxsulluq içində müəyyən hissəsinin hələ də dağırmalarda qalmasına dözməliyikmi? Dövlətimizin imkanları ola ola nəyə görə biz geniş sosial proqram həyata keçirilib. Həmin bu müharibənin gerçək qəhrəmanlarının sosial problemini həll etməməliyik və həm də söhbət də keçsə uşaqlardan və müharibənin iştirakçılarından getməməliydi. Azərbaycan vətəndaşları normal yaşamaqaldı. Nəyə görə Azərbaycan vətəndaşları üçün iş yer tapılmamaldı? Bu qədər neft gəlirlərindən sonra, ölkədən 100 milyarda qədər ofşorlara pul çıxarılandan sonra bu dövlətin, bu hökumətin borcu deyilmi ki, Azerbaycan vatandaşlarına bu ülkede iş yeri açsın. İnsanlarımız yoksulluk içinde olmasınlar İnsanlarımız ele maaş alsınlar ki onunla aile saklamak mümkün olsun, aile qurmaq mümkün olsun, uşak büyütmek mümkün olsun. Artık ülkede demografik problemler yaranır. Ailələrin çoxusu artıq övlad dünyaya gətirmək istəmir. Bu imkanlar yoxdur. Gənclər ailə qura bilmirlər. Ailələr dağılır. Bu qədər sosial məşəqqət yaşayır Azərbaycanda vətəndaşlarımız. Ona görə də biz tələb edirik ki, maaşlar artırılmalıdır, işsizlərə gerçəkdən də müavinətlər verilməlidir, işsizlər hamısı qeydə alınmalıdır. Necə olur ki, 6 günün ərzində keçən il həmin o, deməli, Pandemiya ilə əlaqədar olaraq 190 manat müavinəti verməkdən ötürü elan etdilər işsizləri qeydə alırlar. 1.2 milyon insan qeydiyyatdan keçdi. Cəmi 6 günlərindən sonra qorxularını dayandırdılar. Görün ölkədə nə qədər işsiz var? Bəli, milyonlarla insan işsizdir. Nəyə görə onlar ya işlə ya da normal işsizlik müavinəti ilə təmin edilməsinlər? Ona görə də Biz hesab elirik ki, hazırda gündənmizdə sosial məsələlər olmalıdır və xalqımız bu məsələdə bizimlə birgə hərəkət etməlidir. Tamamilə düzgün deyirsiniz ki, bizim başlatdığımız bu təşəbbüsə həm Facebook, həm Instagram üzərindən ciddi dəstək var. Mən inanıram ki, həm sosial şəbəkələrin hamısında, o cümlədən YouTube tamaşaçılarının arasında, heç sosial şəbəkələrdə olmayan, bizi məsələn Turan televiziyasından izləyən İnsanlarımızın arasında həmin bu sosial tələblər ciddi şəkildə dəstəklənəcək. Hamı bu prosesə qoşulmalıdır. Haqqınızı istəyin. Bu Azərbaycan xalqının haqqıdır. Normal yaşamaq, sürünməmək, yaşayış uğrunda mübarizə aparmamaq, övladlarının gözünün içinə baxa bilmək. Ailənin üzünə baxa bilmək hər birimizin haqqıdır. Bu haqqımızı hamımız birlikdə tələb etməliyik. Biz də müxalifət olaraq həmin bu tələbləri hər fürsətdə, hər yerdə dilə gətirəcəyik və axıra qədər bu tələblərin reallaşması üçün çalışacağıq.